Ölkə gündəmi bir qədər qarışıqdır. Ramiz Mehdiyevin nəvəsinin toyu, oradan Siyavuş Novruzovun aldadılması, yəni özün dediyi kimi. Bu gündə yenə Abil Məhrəmov çıxıb dedi ki, məni aldatdılar. Ümumiyyətlə, karantin zamanında bu məmurların, bu toyların aparılması, edilməsi, sonra Siyavuş Novruzovun istifası, ümumiyyətlə nələr baş verir? Əslində, ümumilikdə nə baş verdiyi artıq uzun müddətdir ki, ictimaiyyətə, müxalifətə bəllidir. Hakimiyyət daxilində daxili savaş gedir. Bu uzun müddətdir var. Yenilər və köhnələr. Yenilik etmək istəyən kimlərsə və köhnə idarəçiliyi dirətməyə çalışan kimlərsə. Və biz bunu açıq formada deyəndə zamanında indi Ramiz Mehdiyevi tənqid edənlər ona məhkələr deyirdi, biri deyirdi ziyalıdır, biri deyirdi bu dövlət qarşısında xidmətləri var falan filan. Amma biz zamanda dedik ki, 5-ci kolon deyilən, İlham Əliyevin 5-ci kolon deyə adını hallandırdığı qrup müxalifətdə deyil, o qrup hakimiyyətdədir və onun başında da Ramiz Mehdiyev durur. Və onların arxasında da hansısa bir başqa dövlət durur, bunu da hamı bilir cəmiyyətdə. Və əslində o toy məsələsi 5-ci kolonun, yəni Ramiz Mehdiyevin rəhbəri elədiyi 5-ci kolonun hakimiyyətdə bir əzələ nümayişi idi, bir belə deyək, bədən nümayişi idi ki, bax, mən buradayam, baxmayaraq ki, sən mənim ətrafımı vəzifədən filəndən uzaqlaşdırmırsan, bizim tutalım iqtisadi resurslarımızı əlimizdən alırsan, maliyyələrimizi əlimizdən alırsan, amma bugün mən sənin ambusmanını da gətirdərəm oturaram stolda, bugün mən sənin millət vəkilini də gətirərəm oturaram stolda, bugün mən sənin eks-nazirlərini də gətirərəm, dövlət qulluqçularını da gətirərəm, hüquq mühafizə işçilərini də gətirərəm, oturaram kənarımda və nəvəmin toyunda iştirak elətdirərəm, bunu da videosunu çəkərəm də, paylayaram da, sən mənə iş deyə bilməzsən. Əslində, bu mesaj buydu, toy buydu, toy nişanıymış, nəymiş, bunlar hamısı bəhanədir əslində, bu əzələ nümayişi idi və bu açıq meydan oxumaydı, bu Ramiz Mehdiyev özünün hakimiyyət daxilində saatlı bombaları ki var, məqamını gözləyirlər o saray daxili çevriliş üçün, onlara mesaj idi ki, mən ölməmişəm, ayaqdayam, o Masum Qırmızı Gülməz şu mahnısı kimi yıkılmadım, ayaqdayam. Yəni, sizdə Ramiz Mehdiyevin o Masum Qırmızı Gülün mahnısını ifa metodu idi bu toy. Yıxılmadım, ayaqdayam və bütün hamıya mesajını verirdi. Və hakimiyyət də buna ən sərt formada cavab verməli idi. Amma indi cavabı tam qani etdi mi, etmədi mi, bu müzakirə olma bilər. Amma hər halda məsələlər daha açıq müstəviyyə çıxdı. İstifaya göndərilməlidir mi bu insanlar? Nəinki istifaya göndərilməlidir? Bu insanlar, onların siyasi fəaliyyəti, iqtisadi fəaliyyətləri, ümumiyyətlə, o vəzifədə olduğu dönəmlər araşdırılıb həbsxanaya göndərilməlidir. Yəni, istifaya göndərilmək bunlar üçün mükafat olar. Bunlar həbsxanaya göndərilməlidir. O şəbəkə işi olunmalıdır. Çünki bu şəbəkənin kökü daxili deyil. Məsələn, ola bilər, biz də müxalifətdir. Biz də İlham Əliyev hakimiyyətdən uzaqlaşdırıb, hakimiyyətə gəlmək istəyir. Yeni Azərbaycan Partiyasını iqtidardan uzaqlaşdırmağa çalışır. Bizim məqsədimiz budur, fəaliyyətimiz budur. Bunu da açıq elan edirik. Niyə? Çünki biz müxalifətdir. Bizim xəttimiz budur, yolumuz budur, hədəfimiz budur. Amma Ramiz Mehdiyev və onun kimi o gizli hakimiyyət daxili qruplaşmaların hədəfi hakimiyyətə gəlmək deyil. Onların hədəfi Azərbaycanı başqa dövlətlərə bağlamaqdır. Azərbaycanı başqa dövlətin vassalı vəziyyətinə gətirmək, yəni onlardan asılı vəziyyətə salmaqdır. Və bunların fəaliyyəti vətənə xəyanət, dövlətə xəyanət maddəsi üzrə getməlidir. Yəni bu baxımdan onlar nə iki istifaya göndərilməlidir? O toyda iştirak edənlər, yaxından, uzaqdan, Ramiz Mehdiyevlə əlaqəsi olanlar seçki müddətində xeyir duasını gedib Ramiz Mehdiyevin Elmlər Akademiyasındakı kabinetində alan millət vəkillərindən tutmuş, ta hansısa nazirlər, komitə rəhbərləri, hüquq mühafizə orqanlarının əməkdaşları, bunların hamısı istintaqa cəlb olunmalıdır və bu istintaqı da düşünürəm ki, daha dərindən aparılmalıdır və birgə aparılmalıdır. Bu, yəni bir orqanın tək başına apara biləcəyi bir istintaq ola bilməz. Deyilənə görə sizin rəqibiniz Məlahət İbrahim qızı da həmin toyda iştirak edib. Yəni, Məlahət İbrahim qızını jurnalistlər, siyasətçilər axtarıb tapa bilmir. Bəlkə də o toyda tapmalıydılar. Nəinki, yəni Məlahət İbrahim qızı nəinki jurnalistlər, seçiciləri də tapa bilmir, öz rəqibləri də, oponentləri də tapa bilmir. Adam, mən qeyd edirəm, artıq 24-cü ya 5-ci dəfədir parlament seçilib. Onun ən yaxşı bazardır, iş gizlənməkdədir. Görürsünüz, toyda iştirakı haqqında şayələr var, amma görüntüsü yoxdur. Niyə yaxşı gizlənə bilir, kontrol ola bilir adam?
Yani indi iştirak edib etmək bunu araşdırılmalı. Necə olur ki, hakimiyyət, məsələn 14-15-i orada iştirak edən hamını bir-bir tapa bilir və yaxud da xatırız, əvvəl mitinglərdə kimsə mitingin yanından keçmişdirsə, onun telefon nömrəsindən qeyb adamı tapa bilirlər. Amma Ramiz Mehdiyev bu üsyan aksiyasında iştirak edənləri tapa bilmirlər. Yəni tapılmalıdır bunlar, tək o yox, o məclisdə iştirak edən bütün millət vəkilləri tapılmalıdır. Ümumiyyətlə isə biz hamımız bilirik ki, bugünkü parlament Ramiz Mehdiyevin diktəsinlə və onun müdaxiləsinlə formalaşan parlamentdir. Ramiz Mehdiyev özünün yerlərdəki icra başçıları, hansı ki onların bir çox həbs olundu və onların təzyiqinlə dairə ses komissiyalarının seçdiyi deputatlardır bugün parlamentdə. Yəni, əslində, parlamentimiz təmizlənməlidir. Əslində, dövlət bunlardan xilas olmalıdır. Bir Ramiz Mehdiyev vəzifədən uzaqlaşdırdı, o ondan olmur. Yəni, onun hakimiyyət daxilindəki ayaqları uzaqlaşdırılmadan dövlətin canını qurtarmayacaq. Və bunun bir nömrəli iş olmalıdır ki, bugünkü parlament buraxılmalıdır. Və zamanında Ramiz Mehdiyevin xeyir duasını alıb o siyahıya düşən heç kim ora buraxılmamalı. Fərq eləmir, bu Yiyen Azərbaycan partiyasının siyasında olub və yaxud da digər partiyaların siyasını, bilirsiniz də digər partiyaların da siyasını Ramiz Mehdiyev təsdiq edirdi. Bu baxımdan parlament buraxılmalıdır və yenidən seçilməlidir. Sizin fikrinizcə Ramiz Mehdiyevin toyunda iştirak edənlər bir neçəsi 15 qoğa getdi, bir neçəsi də cərmələndi. Bəli. Yəni, bununla kifayətlənmək olarmı? Burada iki məsələ var. Məsələ hüquqi yanaşma var, məsələ siyasi yanaşma var. Hüquqi yanaşmada, məsəl üçün, o inzibati həbsə məruz qalma və yaxud da cərmələnmə, yəni bu qanunun qarşısında bu kifayət olur hüquqi baxımdan. Məsələn, orada Ramiz Mehdiyevin yaşına görə o, məsəl üçün, sadəcə cərmələnməli idi, o cərmələnməli idi. O toyda iştirak edən hər bir kəs ya inzibati qaydada həbs almalıdır, ya inzibati qaydada cərmələnməlidir. Necə ki, o yazıq təqaüdçünü tutub yolun ortasında qışqırda-qışqırda cərmələyirdi. İndi Ramiz Mehdiyev belə bağırda-bağırda cərmələtmək lazımdır və demək lazımdır ki, ödə, şəxsən ödə. Bu hüquqi qiymət, amma siyasi qiymət daha ağır olmalıdır. Siyasi qiymət qeyd elədim ki, siyasi qiymət orada iştirak edənlərin hamısı şübhəli qisminə düşməlidir, dövlət idarəçiliyindən uzaqlaşdırılmalıdır. Orada iştirak edənlərin böyük əksəriyyətinin, qohum əqrabaları, yaxın ətrafın, o dövlətin məsuliyyətli vəzifələrində iştirak edirsə, hamısı nəzarətə götürməlidir. Çünki yenə qeyd eləmək, bu sadə toy deyildir. Bu əslində başqa bir dövlətin Azərbaycan dövlətinə mesajlıydı. Yəni ki, bax, biz istəsək özümüzün bizə tabi olanları yığarıq və sizə günün günorta vaxtı meydan oxuyarıq. Bəlkə elə həqiqətən də aldadım, yəni inanırsınız bu aldatma məsələsinə? Burada iki hal var. Ya aldadılıbsa, adam ora gedibsə, o bir 80 yaşlı qocaya aldanan məmur bu dövlətə nə verə bilər, akademik nə verə bilər? Yəni bu məmurlar sabah dövlətin taliyinə səs verəcək insanlar bir zəngə, bir qocaya aldanırlarsa bunlara ümid yoxdur. İkinci, aldanmayıblarsa, yalan danışırlarsa, yalancılar bu dövlətdən nə verə bilər? Hər iki halda nəticə nə olur? Adamlardan qurtulmaq lazımdır. Yəni, bunlardan qurtulmaq lazımdır. Artıq bitib də Səyavuşlar bəsdir də, Abellər bəsdir də. Abel özünü Firon kimi nə apardı Bakı dövlət? Bakı dövləti oxuyan bütün tələbələrdən soruşun, magistratlardan soruşun. Özünü Firon kimi apardı. Adam həyətə girəndə həyəti boşaltdırırdı. Koridora girəndə koridoru boşaltdırırdı. Adam artıq özünü əstağfurullah Allah hesab edir. Yəni bu qədər psixoloji xəstə insanlara gətirib dövlətin məsuliyyətli yerlərində vəzifə vermək olmaz. Qurtulmaq lazımdır. Yəni bu xalq o qədər belə deyək qısır xalq deyil ki, yeni insanlar yetişdirə bilməsin, yeni vəzifəli kadrlar yetişdirə bilməsin. Yeni insanlar gətirmək lazımdır. Yeni baxışlı olan insanlar gətirmək lazımdır. WhatsApp-la Facebook-u ayıra bilən insanlar gətirmək lazımdır. Mail-dan istifadə etməyə bacaran insanlar gətirmək lazımdır. Latin qrafikasından oxuyub yazmağı bacaran insanlar gətirmək lazımdır. Azərbaycanın üç rəngli bayrağının rənglərinin mənasını bilən insanlar gətirmək lazımdır. Öz ailəsində rusca, ingiliscə yox, Azərbaycanca danışa bilən insanlar gətirmək lazımdır. Azərbaycan xalqının içindən çıxıb onun dərdlərini, onun sevinclərini bilən insanlar gətirmək lazımdır. Qarabağ dərdindən ürəyi yanan insanlar gətirmək lazımdır. Bəs indi necədir? Yoxsa indi necədir? İndi ya Sovet aşiqləridir, ya İngilis aşiqləridir, ya da ki Marsın və
vətəndaşlar ne? Onlar Azərbaycan filan vecilərinə deyil. Dərdlər azarlar özlərinin inkişafı kariyer alan belələrindən qurtulmaq lazımdır. Vətən işqindən yanmayan insanların vəzifədə olması zərərlidir, ziyanlıdır. Məşhur ifadədə deyildiyi, sən yanmasan, mən yanmasam necə çıxar qaranlıqlar aydınlığa? Düzdür, yəni məmurun işi yanmaqdır, şam olmaqdır. Amma məmurun işi o işi insanlara alova verib o işıqda isinmək və yaxud işıqda cavalda yaşamaq deyil. Yəni bu qapalı insanlardan qurtulmaq lazımdır. Siz deyirsiniz ki, parlament buraxılmalıdır və yenidən seçkilər keçirilməlidir. Növbəti bir parlament seçkisinin şahidi olacaq mı biz? Yəni cəmiyyətdə bu fikirlər artıq zaman-zaman yenə gündəmə gəlir. Biz bu sual əslində iqtidar düşərgəsinə və İlham Əliyevə ünvanlanmalı sualdır. Çünki bundan öncəki özünü buraxan parlament İlham Əliyevin təşəbbüsü ilə buraxılmışdı və o buraxılandan sonra İlham Əliyevin çıxışları olmuşdu ki, indiki heyətin böyük əksəriyyəti olmayacaq, amma 80% həmin heyət olub. Yəni məntiqlə məlum olur ki, bu gündə hakimiyyətin özünün nümayəndələrinin Səyavuş Novruzovun, Adil Məhərrəmovun bunların belə etiraflarından məlum olur ki, o seçkiləri o vəziyyətə qoyan Ramiz Mehdiyev imiş. Düzdür ya yox, çünki hamı deyir, o elədi, seçkiləri o saxtalaşdırdı filan demişmiş. Hətta bu gün iqtidar nümayəndələrindən biri qeyd edib ki, Qarabağ döyüşlərində sonuncu, yəni aprel döyüşlərində bəzi uğursuzluqların, bəzi geri çəkilmələrin səbəbi də Ramiz Mehdiyev. İndi onlar deyir, onlar da araşdırsın. Yəni o baxımdan yəni belə nə xalq nəzdində, nə iqtidar nəzdində, nə müxalifət nəzdində legitimliyi olmayan, el arasında desək urvatı olmayan parlament buraxılmalıdır. Və İlham Əliyev əgər 5-ci kolonun üzərinə getmək istəyirsə, doğrudan bu prosesdə əlinin gücdə olmağını istəyirsə, Azərbaycan dövlətinin 5-ci kolon qarşısında gücdə olmağını istəyirsə, ona güclü parlament lazımdır. Güclü parlament də tək Yeni Azərbaycan partiyasından təmsil oluna bilməz, təşkil oluna bilməz. Orada demokratik və şəffaf seçkilər nəticəsində seçilmiş müxalifət və birtərəf nümayəndələr olmalıdır. O zaman parlament güclü olar və bu 5-ci kolonların qarşısına çıxa bilər. Çünki bir deyil 5-ci kolon, hərəsi bir dövlətə bağlıdır və ona görə biz əslində bu gündəyik. Yəni hərəsi o orden aldığı dövlətlər ki var, o dövlətlərə xidmət edirlər və onlar araşdırma, bu məsələlərə aydınlıq gətirməlidir və yenə qeyd edirəm, idarəçilik fəlsəfəsi yenidən baxılmalıdır. İl başlayandan Yeni Azərbaycan partiyasının üzvləri gah həbs olunur, gah bunların korrupsiya, rüşvət əməlləri ortaya çıxır və son hadisələrdə də yenə karantin rejimi qaydalarının pozulması məsələsi. Yeni Azərbaycan partiyasında sizin fikrinizə nə baş verir? Ümumiyyətlə, bu partiya ləğv olunmalıdırmı, buraxılmalıdırmı? Yəni, mən bunu demişəm əslində, Yeni Azərbaycan partiyası çoxdan buraxılmalı bir partiyadır. Yeni Azərbaycan, bəs niyə buraxılmalı? Azərbaycan partiyası, bir siz əslində bir, mənə belə gəlir ki, bu Yeni Azərbaycan partiyası iqtidarın boğazına bir o loxma kimi keçib, nə o da birliyinə qaytara bilir. Yəni, bir keçib loxma kimi, bərk loxma kimi qalıb boğazda. Yəni, əslində bu Yeni Azərbaycan partiyasından qurtulmağın vaxtıdır. Yeni Azərbaycan partiyası nə verib, bu iqtidara nə verə bilər, xalqa nə verə bilər? Dövlətə nə verə bilər, bir Heydər Əliyevin mirası kimi saxlanıla bilər, o zamanda, yəni bu iqtidar ilə yanaşırsa, o zamanda sil başdan olmalıdır. Yəni Yeni Azərbaycan partiyasının rəhbərində olan böyük əksəriyyət uzaqlaşdırılmalıdır və yenidən partiya formalaşdırılmalıdır. Əhməd, Tağı Əhmədovun, Hüseyin Bala Mirələmovun, Məlahət İbrahim qızının rəhbərliyində təmsil olunduğu partiyadan nə gözləyə bilərsin? Bugün həbs olunan icra başçılarının hamısının rüşvət gətirən, dişlərində rüşvət daşıyan mavinlərin hamısı yerli Yeni Azərbaycan Partiyasının rəhbərləridir. Yəni belə bir korrupsiyalaşmış məmurların formalaşdırdığı partiyadan nəsə bir uğur gözləmək sadəlövlükdür. Yəni bu partiyadan ya bir dəfəlik buraxılmalıdır, tarixə qovuşdurulmalıdır partiya, ya da ki partiya sil başdan yenidən formalaşdırılmalıdır.